Meşhedi buyur, bu da kürsü. Ya Allah! Acımaz, kulak açın, kulak açın! Ya Allah! Ey benim aziz ve mehriban kardeşim Meşhed Oruç! Beni deyirim, beni. Bu mektup sana çatan kimi, evvel kabağca Hacı Həsən əmmə xəbər ver. Əmi, burada səni deyirək, səni. Məni, sağ olsun qardaşım oğlu Kəmlə Fətullah. Vallahi o elə ölməmişdən qabaq da mənə hörmət edirdi. Görünür ölüb diriləndən sonra biraz da mərifətli olub. Bəhəli, sən gerisini yox edirsin. Ya Allah, ondan sonra həyə anam sağdı, onu bas bağırına və deyirəm. Ay ana, yazdıq ana, dəxi qüssə eləmə, oğlun Kərbəlayı Fətullah dirilir. Ondan sonra ayıb olmasın bizim uşağın anasını anlasın. Hə, xulavsa. Bir də ola bilər ki, mənim dirilmək xəbərim sənə və bir para qərbi qara adamlara təəccüb görsənə.